Qarabağın bərpası və yenidən qurma işlərinə təbii ki, böyük vəsait tələb edilir. Dövlət başçısının dediyi kimi 4 Lüksemburg boyda ərazinin bərpasından söhbət gedir. Bu baxımdan inkişaf layihələrini dəstəkləyən beynəlxalq təşkilatların da prosesə cəlb olunması lazımdır. Mütəxəssislər hesab edir ki, bu işdə özəl sektorun üzərinə də böyük məsuliyyət düşür. Birlik nümayiş etdirməyə davam etməliyik. Qarabağın bərpası və yenidən qurulması işlərini yalnız dövlət büdcəsi hesabına həyata keçirməyə çətin olacaq. Azad olunmuş ərazilərin bərpasına 2021-ci il üçün ayrılan 2 milyarddan çox vəsait yalnız ilkin mərhələdə görüləcək işlər üçün nəzərdə tutulub. Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri Seymur Əliyev deyir ki, Qarabağda yenidən qurma işləri zamanı əsasən konkret nəticəyə hesablanmış addımlar atılacaq. Bunun üçün ayrılan vəsaitlər də mərhələli xarakter daşıyacaq. İndiki şəraitdə ayrılmış vəsait sadəcə birinci faza üçün nəzərdə tutulur. Biz hökumətin bu istiqamətdə ortalığa qoyduğu sənədlərə baxsaq, görərik ki, orada konseptual bir sənədlər hələ ki yoxdur. Üzərində işlər gedir, təcrübələrdə görürük ki, 10 milyardların üzərində vəsait tələb olunur və bugün Azərbaycanın iqtisadi potensialı da ona imkan verir ki, həmin vəsaitin Azərbaycan hökuməti tərəfindən ora mərhələli şəkildə axtarılması həyata keçirilsin. Yenidən qurma işlərinə beynəlxalq təşkilatlar və özəl sektorda cəlb olunacaq. Üç önəmli maliyyə mənbəyini görə bilərik. Dövlətin özü, dövlət büdcəsindən mütəmadi ayrılacaq maliyyə vəsaitləri. İkinci, dövlət özəl əməkdaşlığı çərçivəsində Azərbaycanlı sahibkarların oradakı yatırım yenidən qurmada iştirakı və üçüncüsü isə xarici investorların cəlbinə. Azərbaycan xalq üçün dəstək olan ölkələr Qarabağda bərpa prosesində iştirak edirlər. Eyni zamanda Avropa Yenidən Qurma İnkişaf Bankı, o cümlədən Dünya Bankı kimi aparıcı beynəlxalq maliyyə qurumlarda bərpa prosesində iştirak imkanlarını bildiriblər və ilkin qiymətləndirmələrə görə işğaldan azad olmuş ərazilərimizdə aqrar sektorun inkişaf etdirməsi il ərzində əlavə olaraq 1 milyard manat ümumi daxili məhsulun dəyərin formalaşmasına imkan verəcək. Bu da ondan xəbər verir ki, yalnız əkinçilikdə 1 milyard manata yaxın məhsul istehsalı işğaldan azad olmuş ərazilərimizdə mümkün olacaq. Mütəxəssislər deyir ki, Qarabağda yenidən qurma və bərpa işləri bitdikdən sonra ölkə iqtisadiyyatında yeni imkanlar yaranacaq. Təkcə Zəngəzur dəhlizinin bərpası ilə Azərbaycanın Türkiyə ilə əlaqələri daha da inkişaf edəcək. Türkiyədən Avropa bazarlarına çıxış imkanı təmin olunacaq. Əhməd Məmmədov, Əjdər İbrahimov, ATV Xəbər.